Davam edirik. Gəncədə mağazadan oğurluq edən şəxs saxlanılıb. Araşdırmalar zamanı naməlum şəxsin qeyri-qanuni yolla mağazaya daxil olaraq oradan ümumi dəyəri 3000 manat olan tütün məmulatları və 160 manat nağd pulu oğurlaması məlum olub. Əməliyyat axtarış tədbirləri nəticəsində cinayəti törətməkdə şübhəli bilinən əvvəllər məhkum olunmuş Elçin Rüstəmov maddi sübutlarla birlikdə saxlanılaraq istintaqa təhvil verilib. Gecə saat 3 radələri olardı. Mağazına daxil oldum, bağlı idi mağazin, üstdən daxil oldum. Başımda maska, siqaretləri yığıb çıxdım oradan. Başqa da bir gün keçəndən sonra polislər tutdu, siqaretlərin hamısını təqdim elədim. 82 manatda pul çıxartmışdım oradan, onu da xaricləmişəm.